Laçına köçürülən sakinlərin işlə təmin olunması məqsədilə burada bir sıra istehsal müəssisələri istifadəyə verilib və bugünə qədər rayona köçürülən sakinlərdən 266 nəfəri artıq iş sahibidir. Laçında ilk dəfə keçirilən əmək yarmarkasında isə 16 müəssisə üzrə 200-ə yaxın vakansiya təqdim edilib. Doğma sakinlərinə qovuşan Laçında məşğulluq üçün də imkanlar günü-gündən genişlənir. Bu məqsədlə rayonda ilk dəfə keçirilən əmək yarmarkası da Laçın sakinlərinin sosial müdafiəsi üçün əlverişli oldu. Yoldaşım işləyir, mən indi müraciət elədim. İnşallah indi vakansiyalara da müraciət elədim. Allahın izniylə işə düzəlsəm, işləyəcəm, elə əbədi də burada qalacaq. Mənə zəng eləyib Laçına qayıtmaq üçün razısan deyəndə mən 5 aprel Qazaxıstan səfirliyində öz İşimi dayandırıb Laçın şəhərinə qayıtmışam. Hələ ki iki müəssisəyə mən də öz CV-mi verdim. Həm hüquqşünasam, həm də mühəndisəm. Həmişə Laçında işləyib çalışmağa canla başla hazırıq. Yarmarkada iştirak edən Laçınlılar müxtəlif vakansiyalar üzrə iş tapa biliblər. 16 şirkət tərəfdən 200-ə yaxın vakansiya təqdim olunubdur. Artıq bir saat ərzində 160-dan çox bizim iş axtaranımız qeydiyyatdan keçibdir. Burada indi vakansiyaların tanış olduqda hər kəs görə bilir ki, kifayət qədər çox müxtəlif vakansiyalarımız var. Həm tikinti sektorində vakansiyalar var, həm xidmət sektorində vakansiyalarımız var, həm kifayət qədər ixtisas tələb eləyən vakansiyalarımız var. Ümumiyyətlə, bugünə dək Laçında 266 nəfər işlə təmin olunub. Daha 53 sakinin də məşğulluq məsələlərinin həll istiqamətində tədbirlər görülür. Böyük qayıdış proqramı çərçivəsində ilkin mərhələdə azad olunan ərazilərdə məskunlaşacaq 12 min şəxsin peşə hazırlığına cəlbi nəzərdə tutulur. Həm peşə hazırlığının həmin ərazilərdə keçirilməsi və o cümlədən də əhali bura köçmədən öncə müvafiq peşə hazırlığı kurslarının onların hazırki məskunlaşdığı ərazilərdə həyata keçirilməsi nəzərdə tutulur. Laçında işğaldan azad olunmuş ərazilərdə əhalinin dayanıqlı məskunlaşmasında məşğulluğun rolu, peşə və bacarıqların inkişaf etdirilməsi mövzusunda dəyirmi masada təşkil olunub. Dövlət qurumları ilə özəl sektor arasında dayanıqlı əməkdaşlıq nəticəsində görülən işlərin əhatəsindən danışılıb. Yeni perspektivlər müəyyən edilib. Elnur Tofiq, Günay Bünyətzadə, Röya Qarabağlı, ASTV Xəbər.